Salam hörmətli izləyicilər, hörmətli ibtidai sinif müəllimləri. Bugün sizlərə İMAŞEM Riyaziyyat Məsələ 2025 nəşri kitabından hesab əməlləri mövzusundakı sualların izahını sizlərə təqdim edəcəm. İzaha keçməmişdən əvvəl digər mövzuların da sualların izahını istəyirsinizsə kanala abunə ola bilərsiniz. Həmçinin ödənişsiz WhatsApp qrupuna qoşulmaq üçün 055 863 91 76 nömrəsini WhatsApp-na yaza bilərsiniz. Həmçinin onlayn dərslərdə qeydiyyata düşə bilərsiniz. Başlayaq suallarımızın izahına. Birinci sualda yazıb ki, deməli əvvəlcə mürtəzələrin için həll edək. Deməli əvvəlcə fikrimi 144-ü 6-ya bölsək. Deməli 14-ü 6-ya 2 dəfə düşür. Bu da 24 qalır. 144-ü deməli 6-ya bölsək düşür 24. 24-ü vuruq 2 olur 48 çıxılsın. 4-ü 3-ə vursaq 12. 36-dan 12 çıxsam eləyir 24 vurulsun 4. İndi fikir versək, daha doğrusu indi vurulsun 4 kənarda, ən sonda 4-də, çünki mürtəzənin daxilində. 48-dən 24 çıxsa eləyir 24 vurulsun 4. Bu deyil neçə? 96. Yəni cavabımız olur B variantı. İkinci suala baxaq. 6 bölünsün. 6'ın çövrəsi eləyir 2. Üstə gəl. 6 üzərinə 2 gəlsə 8. 8'in kvadratı, yəni 8 o 8. 64 bölünsün 8. Üstə gələ. 4'ün kvadratı 16 eləyir. Çıxar 6. Bərabər. 64 8'ə bölsə eləyir 8. Yəni oldu 2 üstə gəl 8. 16'dan da 6 saq eləyir 10. Bunları toplasaq neçə eləyir? 20. B variantı. Üçüncü suala baxaq növbəti. Əvvəlcə 40'ı 4'ə bölsək eləyir neçə? 10. Düzdür. 44'ü 11'ə bölsək eləyir 4. İndi 10'u vuraq 4'ə. Eləyir 40. Çıxılsın. 72'ni bölsək 8'ə. 72'ni 8'ə bölsək neçə eləyir? 9. 40'ı 10'a bölsək neçə eləyir? 4. Vurulsun. Vurulsun. Mürtəzəsində 10'u 5'ə bölsək. 10'u 5'ə bölsək deməli eləyir 2 çıxılsın 2'nin kvadratı 4. Bərabər. 40'dan 36'ın çıxsaq. 40'dan 36'ın da 4. 2'yə vursam 8 çıxılsın 4. Cavabımız neçə eləyir? 4. Yəni D variantı. Aydındır. 4 nömrəli suala baxaq növbəti. 6'nın kvadratı 36. Düzəlinə 9 gəlsəm eləyir 45. 45'i bu 9'a bölsək. 45'i bu 9'a bölsək. Olur deməli 5. 5 vurulsun. 6'nın kvadratı eləyir 36. Bölünsün 2. Bölünsün 3. Düzdür. Fərqi yoxdur. 36'nı 2'yə bölsək 18. 18'i 3'ə bölsək 6. 6'nı da 5'ə vursaq bu da kimi eləyir. Deməli 36'nı 2'yə bölsək elədi 30. Yəni bura kimi cavab elədi 30. İndi buranı isə 3'ün kubu eləyir 27. 27'ni 9'a bölsək 3 düşür. Deməli 42'ni 6'ya bölsək. 42'ni 6'ya bölsək düşür 7. 7. 3'ü 7'yə vursam 21. Deməli olur 30 çıxılsın. 3'ü 7'yə vurduq 21 üstə gəl 12. 30'dan 21 çıxsam 9 yəni 12 gəlsəm neçə eləyir? 21. Yəni cavab olur 4'də A variantı. 5-ci sualdan davam eləyək. 56 bölsün 7. 56'nı 7'yə bölsək düşür 8 dəfə. Vurulsun 12'yə bölsək 5. 121'i bölsək 11'ə 11. Üstə gəl. 2'nin kvadratı 4 eləyir. 2'ni 2'yə bölsək eləyir 1. Plus 5. Bərabər. 8 vurulsun. 5 ilə 11 16 üzərinə 4 gəlsə 20 üzərinə 1 gəlsə 21. Deməli yazıram 8 vur 21 plus 5. 8 20'də 168 üzərinə 5 gəlsə eləyir neçə? 173. Yəni C variantı olmuş olur. Aydındır. 6 nömrəli sualımıza baxaq. Yazıb 20 üstə gələ. Fikir versə indi əvvəlcə bu mürtəzələrin üçün sadələşdirək. Mürtəzələrin üçün sadələşdirək. Bu mürtəzə əvvəlcə bura kimi olan mürtəzəni biz hesablamalıyıq. 2'nin kvadratı 4'də 20'nin 4'ə bölsəm neçə eləyir? 5. 12'yə bölsəm neçə eləyir? 5. 5 ilə 5'in 25. 35'i 7'yə bölsək neçə?
Deməli düşür forma 20 üstə gələ 3 vurulsun mötərizə içərisində. Deməli 5-i 5-ə vursaq 25 çıxsın 35-i 7-yə vursaq 5. Deməli olur nə? Bölünsün 2 bərabər. 25-dən 5 çıxsam 20, 3-ə vursam 60, üzərinə də 20 gəlsəm 80. 80 bölünsün 2 olur. Yəni cavab olur 40. Y variantı. 7 nömrəli sualla davam edelim. 7-də yazıb ki 11 çıxılsın 2 bölü 3. 11-dən 2-ni çıxsaq neçə el? 9. 9 bölü 3. Çıxılsın. 47-dən çıxsaq 21. Eləyir deməli 20. 26-nı 13-ə bölsək eləyir 2. Plus 13. 2 plus 13. İndi vurulsun. 3'ümüz də var. Vurulsun 3. Üstə gəl 23. 9'u 3'ə bölsəm 3. 3'dən 2 çıxanda 1. Üzərinə 13 gələndə 14 edir. Olur 14 vur 3 plus 23. 42'nin üzərinə 23 gəlsə neçə eləyir deməli? 65. Yəni A variantı. 8'ə baxaq. 24'ü 8'ə bölsək düşür 3. Üstə gəlir. 15'i vursam 4 eləyir 60. Bölünsün. 2 üstü 4. 2'ni 4 dəfə öz-özünə vursaq eləyir 16. Çıxaq. İndi burada diqqət olun. Birinci vurmanı həll eləməli. Olur deməli üstə gəlir 4. Çıxılsın 4 üçün 12. Plus 1. Bərabər. 3 ilə 60'ı toplasam 63. Bölünsün. 16 ilə 4 toplasam 20. 20'dən 12 çıxanda 8. Üzərinə də bir gəlsəm 9. Və 63'ü də 9'a bölsəm eləyir 7. Yəni Y variantı olmuş olur. Aydındır. Növbəti baxaq 9 nömrəli suala. Əvvəlcə 135'i bölək 5'ə. Deməli 135'i 5'ə bölsək gör neçə dəfə düşür? 13 5'ə 2 dəfə 27. Deməli olur 27 çıxaq. 9'u 3'ə vursaq 27 üstə gəlir 1. Vurulsun. İndi 144'ü bölək 6'ya. 144'ü 6'ya bölsək 24. 24'ü 2'yə bölsək 12. Çıxılsın 2 vuraq. 4 ilə 1 toplasam eləyir 5. Bərabərdir. İndi isə burada fikir versək. 27'dən 27 çıxanda 0 qalır 1 vurulsun. 12'dən 2 ilə 5'in arasını çıxsam eləyir neçə? 2. Alsa deyəcək 2 B variantı. Növbəti baxaq 10 nömrəli suala. Əvvəlcə 3'ü 4'ə vuraq. Olur 5. Üstə gələ 12 çıxasın. 18 6'ya bölsək 3. Plus 14 üzəri 8 4'ə bölsək 2. Vurulsun 3. Bərabər. 5 ilə 12'ni toplasaq 17. 17'dən 3 çıxsam eləyir 14. Plus 14 ilə 2'ni toplasam deməli 16 3'ə vursam 48. 48 ilə 14'ü toplasam neçə? 62. Yəni D variantı olmuş olur. 11 nömrəli suala baxaq. İndi əvvəlcə vurmaları yeni yetirək. 5 15'ə vursam 75. Üstəyə 13 13'ə vursaq 169. Üstəyə 4 2'ni 6'ya vursam 12. Bölünsün. 3'ü 5'ə vursaq 15 çıxılsın. 2'nin kubu neçə? 8. Üstə gəlib 5. 5'in kvadrat neçə? 25. Bərabər. Demək indi fikir verək bura. Bunları toplasaq. Deməli 169'un üzərinə 12 gəlsə 181. 4 də gəlsəm 185. Demək 185'in üzərinə 75 gəlsə 260 eləyir. 260. Bölünsün. Deməli 15 ilə 5 toplasam 20. Üzərinə də 20 gəlsəm 25 gəlsəm 45. 45'dən də bu 40'ı çıxıram eləyir 5. Bərabər oldu da neçəyə böləndə 52. Yəni 11'də olur C variantı. 12'yə baxaq. 4 üstə gəl 4'ü 4'ə bölsək 1 eləyir. Yəni olur 4 üstə gəl 1 çıxılsın. 6'nı 3'ə bölsək 2 plus 12 üstə gəl 12'ni 3'ə vursam 36. 36. Deməli üstə gələ 30 plus 6'nı 6'ya bölsəm deməli 1 düşür vurulsun 4. Bərabərdir. Deməli 4'ün üzərinə 1 gəlsə 5. 5'dən 2 çıxsaq 3.
3-ün üzərinə 12 gəlsəm 15, 36 gəlsəm 51 plus 30 üzərinə 1 gəl 31, 4-ə vursam deməli eləyir neçə 124. Bunları da toplasaq 175 eləyir. Yəni cavabımız olur 12-də A variantı olmuş olur. Növbəti 13 nömrəli misala baxaq. Görək 13-də bizə nə deyir? Deməli 121 çıxılsın yazıb. Əvvəlcə baxın, bu mötəzələrin buradan başlayır. Bura kimi olan hissəni biz həll eləməliyik. Demək belə eləyək. 1-in kvadratı 1 ilə üzərinə 1 gələndə 2. 18-i 2-yə vursan bu hissə nə eləyir? 9. Düzdür. Demək düşür bu formaya. 121 çıxılsın. 18. Demək buna silək. Yəni görək bizə nə qaldı? Demək 18 çıxılsın 9. Üstə gələk. 3 çıxılsın. 6-dan 4 çıxanda 2 2-yə böləndə 1. Vurulsun 2. Bərabərdir. 18-dən 9 çıxanda 9. Üzərinə 3 gələn 12. 1 çıxanda deməli nə ilə 11 olur? 121 çıxaq 11 vur 2. Bu da bərabərdir. 121 çıxaq 22. Cavab nə eləyir? 99. Yəni C variantı. 14-də baxaq. 14-də 27-ni əvvəlcə bölək 9-a. 3 dəfə düşür. Deməli, 3 dəfə 11-dən 3 çıxsam eləyir neçə 8. Bu hissələri 8. İndi isə fikir versək. Bu hissəyə fikir verək. İndi 8-in qarşısında nə var? 4 vurulsun var. 4-ü 8-ə vursam 32. Bu 7-ni çıxsam bu mötərizənin içi eləyir 25. Çıxılsam. Baxın, indi gəldik bura. 6 ilə 2-ni toplasaq, 8 bu 4-ə bölsək, eləyir neçə? Deməli ki, olur 3 üstə gələ 2, vurulsun 2. Bərabər. 25. 3 ilə 2-ni toplasaq, 5, 2-yə də vursaq 10. Çıxanda neçə eləyir? 15. Yəni, A variantı olmuş olur. 15-ə baxaq. 15-də deməli yazıb ki, 44 bölünsün 11. 44-ü 11-ə bölsə düşür 4. 18-i 6-ya bölsə düşür 3. Çıxılsın 1. Vuraq. 654-ü bölsə 2. Deməli düşür 327. Çıxaq. 91-i 5-ə vursaq. 91-i 5-ə vursaq. Görək nə qədər eləyir. Burada mənfi yaranmasını. Deməli 91-i 5-ə vursaq 455 bərabər 4-dən 3 çıxsam 1, 1-dən 1 çıxanda 0, 0 vurulsun 327 çıxaq 455. 0 da nəyə vursan cavab 0. Yəni cavab olur D variantı. Növbəti 16 nömrəli suala baxaq. Deyir ki, A bərabər 2, B bərabər 5 olduqda A vurulsun B-ni əvvəlcə deyir. A vurulsun B nədir? Yəni 2-ni 5-ə vuruq olur 10 çıxaq. 3 vurulsun A. A-nın qiyməti 2. 3-ü 2-yə vursaq 56. Üstəyə. B-nin qiyməti 5. 2-ni 5-ə vursaq olur 10. Vurulsun 4. Çıxaq. A-nın qiyməti 2-dir. Üstəyə. 2B. 2-ni 5-ə vursam 50, 10. Bölünsün 5. Bərabər. Ondan 6 çıxaq 4. Üzərinə 10 gəlsə 14 vurul 4. Çıxılsın 2. 10 da 5-ə vursa üstə gəlir 2. 14 4-ə vursaq eləyir demə 56. 2-dən 2 çıxansa 0. Eləyir cavabımız isə 56. Y variantı. 17-yə baxaq. 17-də deyir ki, A bərabər 3, B bərabər 4 olduqda deməli ifadənin qiymətini hesablayaq. A üstə gəl 2B. A-nın qiyməti 3-dür. 3 üstə gəl. 2-ni 4-ə vursam 8. Deməli bölünsün. A kvadrat düzdür. 3-ün kvadrat 9 üstə gəl 2. Plus B-nin qiyməti 4 üstə gəl 2-ni 3-ə vursaq 6 bölü 2 bərabərdir. 3-dən 8 toplasam 11 bölünsün 9-dan 2-ni toplasam 11 plus 4 6-nı 2-yə vursa 3. 11-i 11-ə vuranda 121 4-dən 3 toplasaq neçə eləyir? 7. Cəmiz neçə eləyəcək? Böləkdir bu daha doğrusu. Bir dəqiq diqqətli olaq. 11-i 11-ə böləndə 1 üzərin 4-ün 3-ün cəmi 7-dən gəlsə cavab neçə? 8. Yəni B variantı. 18-ə baxaq.
Əvvəlcə mötəzələrin üçün sadələşdirək. 42-ni 2-yə bölsək 21. 7-ni 3-ə vursak 21. Deməli burada 0, yəni olur 75 çıxılsın. 3-ü 2-yə vursam 6 vuraq 0 yaranır. 21-dən 21 çıxanır. Çıxılsın 4 vuraq. 4-ü 2-yə vursam 8. 2-nin kubu da 8. Burada da 0 yaranır. Deməli olur 75 cavabımız. 6-ın 0-a vuran 0. 8-dən 8 çıxanda 0. Burada da 0 yaranır. Cavab olur A variantı. 19-a baxaq. 19-a görə 0 yaranır mı? 0 bölü 20 ne eləyir? 0. 20'nin üstündə 0 gəlsəm eləyir. Deməli 20. Bu hissə oldu 20. 40'ı 20'yə bölsək neçə eləyir? Deməli 2. 100'dən 2 çıxsaq neçə? 98. Deməli bu buradakı mötərizənin cavabı oldu 98 olur. 32. Mötərizənin birini sildik də. Deməli neçə? Olacaq 32. Çıxılsın 12 üstə gələr 196 bölünsün 98. Üstə gəl çıxılsın 96 plus 32 vurulsun 12. Bərabər. 196 98'e bölsə 2 eləyir. 12 ilə 2'ni toplasaq elə neçə olur? 32 çıxaq 14 96 üstə gəl 32 vur 12. 32'ni vuraq 12'ye. Mən gör neçə eləyir? 2'yə vuranda 64, 1'ə vuranda 32. Toplayanda 4, 8, 384. Düzdür. 32'dən 14 çıxanda neçə il? 18. 384'dən çıxaq 96. 14'dən 6 çıxanda 8, 7 qaldı. Bir olur 17'dən 9 çıxsam 8, 288. 288'in də üzərinə gəldik. Deməli 18. Bu da eləyir deməli 306. Yəni 19'da olur A variantı. Qəşəng sualdır. Növbəti 20'yə baxaq. 20'də deməli 12'nin kvadratı neçə eləyir? 144. Çıxılsın. İndi baxaq bura. 2000'i 2'yə böləndə eləyir 1000. 1000'i 5'ə bölsək eləyir 200. Yəni olur 460 çıxaq 511 çıxaq 200 üstə gəl 10. Düzü. Bura kimi yazdıq? Bir dənə mötərizəni bağlayaq. Üstə gəl 3. 12 3'ə bölsəm neçə? 4. Bərabər olur 144 çıxaq. 511'dən 200 çıxsaq eləyir 311 üzərinə də 10 gəlsəm deməli eləyir 321. Olur 460 çıxaq 321 plus 3 plus 4 bərabər 460'dan 321 çıxsaq deməli eləyir 139. Yəni 144'dən çıxıram 139'un üzərinə gəl 3 ilə dönəcəm 7. Olur 5 plus 7 eləyir neçə? 12. D variantı. Növbəti baxaq 21 nömrəli suala. Biraz diqqətlə işləmək lazımdır çünki qarışıq suallardır. Deməli əvvəlcə mötərizənin içində 2-də 4'ün 8, 3'də 2'nin 6. 8'dən 6 çıxan neçə eləyir? 2. Yəni olur 3 vur 2 üstə gəl. İndi baxaq bura 4 ilə 4 toplasam 8. 12'yə vursam 20. Olur 4 vuraq 20. 20 deməli. Çıxılsın 4 ilə də 2'yə vursam 16. Bir də olur üstə gələ 2 vurulsun 6. 4 ilə 2 toplasaq 6. Bərabərdir. 3 ilə 2 toplasaq 6. 20'dən 16 çıxsam 4. 4'ə vursam 16. 2 ilə 6'ın 12. 22 üzərində də 12 gəlsəm neçə il? 34. Yəni A variantı. 22'yə baxaq. Deməli başlayaq buradan. Mötərizələr 13'dən 10 çıxan neçə? 3. Yəni olur 54 bölü 3 vurulsun 2. Üstə gəl 36 plus 848 üstə gəl 60 çıxılsın 956. Düzdür.
İndi isə burada da 45-i 5-ə bölündü. 9, 21-dən 9 çıxandan neçə eləyir? Bölünsün 12. İndi 54-ü bölsək 3-ə. Neçə düşür? 54-ü 3-ə bölsək 18. 18-i 2-yə vursam eləyir 36. Üstə gəl 36. Üstə gəl 848. Üstə gəl 60. Çıxılsın 956. 36, 36, 72 üzərinə 848 gəlsək. 920. Üzərindən də 60 gəlsək 980. Bu 956-ın çıxanda 24 eləyir. Demək 24-ü də bölmək neçə? Bu 12. Cavab olur 2. Yəni 22-də olur B variantı. 23-ə baxaq. 23-də deyir ki, deməli neçədir? 90.000. 108-i 108-ə bölsək 1 mötərizələr həll edib 1 eləyir. Üzərinə 6 gəlsəm, deməli olur neçə? 7. 252-ni vurmalıyıq 7. 252-ni vuraq 7. 7 2 14. 1 yadda 7 5 35. 1 yadda 36. 7 2 14. Deməli 3 yadda 17. Deməli olur 90.000. 90.000 çıxılsın. Deməli olacaq 1764. 1764. Sonra 48-i bölsək 6-ya düşür 8 dəfə. 328 də bölsək 8-ə görə neçə dəfə düşür? Deməli 4, 41. Çıxılsın 41, çıxaq 8. Bunlar hamısını bir hesablayaq. Toplayana neçə eləyir? Çünki mənfilərdir. Deməli 1805, 1813 bərabər olur. Çıxılsın 1813. Çıxaq. Bir onluq ayrı. 10-dan 3 çıxsam 7. Burada 9. 9-dan 1 çıxsam 8. 9-dan 8 çıxsam 1. 9-dan 1 çıxsam 8. Burada da 8. Deməli 88.187. Cavab olur 23-də Y variantı. 24-də baxaq. 24-də əvvəlcə mötərizələrin için həll edək. 810-u 9-a bölsəm düşür 90 dəfə. 1290-dan da 90 çıxsam eləyir 1200. Yəni 4-ü 150-yə vursaq eləyir 600. Üstə gəlib 100 vurulsun deməli 1200. 1200. Üstə gəlib 12. 14-ü 2-yə bölsək 7. Bərabər. Deməli bu 12-nin 7 19. Bunu da vursaq yanında 4 120.000. Üstə gələ 619. 120.610. Növbəti 25-ə baxaq. 25 köçürək buradan yazaq. Bunlar getsən biraz mötərizələr çoxalır deyim. Biraz sərgəli işləmək. Deməli 3 dənə mötərizəsi var. 8 üstə gələ 27. Bölünsün 7. Çıxaq 3. Üstə gələ 12. Vurulsun 4. Plus 3 dənə mötərizə 76. Çıxaq 8 vur 8. Üstə gələ 36. Bölünsün 8. Üstə gələ 14. Vurulsun 3. Onun kvadratı 100. Bunu yazıq. Bərabər. İndi fikir verin burada nə? Və bu mötərizənin içini hesablayaq. Deməli 8-in üzərini 35, 35-i 7-yə bölsəm 5, 3 çıxanda neçə eləyir? 2. Deməli bu hissəni siləm. Bu hissəni də siləm. Buraya yazıram 2. İndi bu 2 ilə 12-ni toplasam 14 vurmalıyam 4-ə. Deməli bu mötərizə ilə də bu mötərizəni siləm. 14-də 4-ə vursaq neçə eləyir? 56. Deməli üstə gəl 56. İndi gəldik bura. Deməli 8-də 8-in 64, 76-dan 64 çıxaq 12. Deməli buranı siləm. Bir mötərizə buradan siləm. Olur üstəyə 12. 12 ilə 36-ını toplasam 48. Deməli bu mötərizəni də siləm. Bu mötərizəni də siləm. Alınır 48. Deməli 48 alındı düzdür. İndi isə
48-i bölsək 8-ə. Neçə dəfə düşür? Demək 48-i bölsək 8-ə düşür. 6 üzərinə 14 gəlsək. 6 üzərinə deməli 14 gəlsək eləyir 20. 20-ni 3-ə vursaq, demək olur 56. Üstə 23-ə vursaq 60. Çıxılsın bir dənə də 100-ümüz var. Eləyir 116. 100-də çıxsın eləyir 16. Yəni C variantı olmuş olur. Aydındır. 26-ya baxaq. 26 deməli fikir verin. Əvvəlcə buradan başlayaq. 3-ü 20-yə vursam 60, üzərinə 6 yazsam 66, 2-yə bölsəm 33. Demək 6 üstəyə 65 bölsün 46-dan çıxsam 33-ün eləyir 13, çıxaq 10. 6 plus 65-i bölsək 13-ə düşür 5 dəfə çıxılsam 10. 6 ilə 5 toplasaq 11, 10 da çıxanda yenicə 1. B variantı. 27-yə baxaq. 27 yazıb ki, deməli eyni qaydada sadələşdirək. Əvvəlcə mötərizəni çinərik. 5-i 2-yə vursam 10, 14-dən 10 çıxsam eləyir neçə 4. 4-ü bu 5-ə vursam 20, üzərinə də 4 gəlsəm 24. Demək olur 42 çıxaq. Neçə oldu? Bu hissəyə fikir verib bir dənə. 5-i 4-ə vurduq. 5 vurulsun 4. Üstə gəl 4. Bölünsün 6. Bölə 2 plus 1. 20. 20 üzərinə 4 gəlsəm. İndi buna fikir verin mötəriziyə. Deməli 20-nin üzərinə 4 gəlsəm neçə? 24. Onda bu mötərizi ilə bu mötərizəni siləm. Buraya yazıram 24. 24-ü 6-ya bölsəm neçə eləyir? 4. Deməli bu mötərizi ilə bu mötərizəni siləm. Buraya yazıram 4. 42 çıxılsın 4. 42-dən 4 çıxsam eləyir deməli 38, 38-i 2-yə bölsəm 19 plus 1. Cəmsi neçə eləyir? 20. Yəni 27 olur A variantı. 28-ə baxaq. 8-i 10-a vursaq əvvəlcə. 80, 78 çıxır neçə il? 2. 2-ni 2-yə bölsək 1. Üstə gəl 15. Bölünsün 4. Çıxaq 4. Deməli bölünsün 1024. 16. 16-ın 4-ə bölsək 4. 4-dən 4 çıxanda 0. Olur 0 bölək 1024. 0 da 1024-ə bölsək 0. Yəni Y variantı olmuş olur. Aydındır. 29-a baxaq. 29-da deməli 7-də 2 neçə il? 14. 20-dən deməli 48-dən 18 toplasaq 66 bölünsün 20-dən 14 çıxaq 56. Vurulsun 3, çıxaq 1, bölünsün 8. Bura kimi aydın. 66-nı 6-ya bölsək 11. Deməli 11-i 3-ə vursaq 33, bir də çıxsam eləyir 32 bölək 8. 32-ni 8-ə bölsək neçə eləyir? 4. Cavab ol hansı? B variantı. Aydındır. Növbəti 30 nömrəli suala baxaq. 30 nömrəli sualda əvvəlcə mötərizənin içindən başlayaq həll eləməyə. 2-nin üstünə deməli 4-ü vuraq 22-yə, eləyir 88. 88-i 3-ə vursaq, deməli 88-i vuraq 3-ə. 240, 264. 264-ün 2-nin kvadrat 4, bunlar da toplasaq eləyir 270. Bu mötərizənin daxili eləyir 270. Və bu mötərizənin daxili eləyir 270. Düzdür. 270 ilə bu 270-ə bölsə eləyir 1. Yəni olur 21 çıxaq 72 bölünsün 1. Deməli bir dəqiqə 270-i də 270-ə bölsək 1 eləyir. Burada 25 çıxaq da var. Hələ tələsməyək. Deməli olur bölünsün 25 çıxaq 1. Bu da bərabər 21 çıxaq. 25-dən 1 çıxsam 24, 72-ni 24-ə bölsəm 3. 21-dən 3 çıxsam neçə? 18. Yəni A variantı olmuş olur. Aydındır. 31 ilə davam edeyim. 31-də deməli mötərizələrin için sadələşdirək. 50-dən 43 çıxsam eləyir 7. Düzdür.
Deməli, əvvəlcə 168.000-i bölə 300. 2 dənə 0 buradan geçsin. Deməli, 168-i 3-ə bölsək, 56. 56. 560 elə, yəni olur 97. 97. Üstə gələk. 560 mötərizədən. 50-dən 43 çıxan bölünsün 7, bölünsün 20. Üstə gələk 26. Bölünsün 10. Bölünsün 10. Deməli, vuraq 28 çıxılsın 2793. İndi 560-ı 7-yə bölsək 80, 80-i 20-yə bölsək 4. 26 ilə də toplasaq eləyir deməli 30. Deməli olur 97 üstə 30-u da 10-a bölsək. 30-u da 10-a bölsək eləyir 3. Deməli eləyir 3. Üstə gəlir 3. Vurulsun 28 çıxılsın 2793. Bərabər. Bunu toplasam 100. 28-ə vursam olur 2800. Çıxaq 2793. Bunda çıxanda nə qədər qalır? 7 olacağımız. Yəni C variantı olmuş olur. Növbəti baxaq 32 nömrəli suala, hörmətli müəllimlər. Maraqlı suallardır hamısı. Biraz qəliz tipli suallar olsa da maraqlı suallar. Başlayaq burada mötərizənin içini həll edelim. Bu 0-19-a böləndə eləyir 0. 6-ya da vursam bu isə eləyir 0. Düzdür. 50-ni 5-ə bölsəm 10. 48-i 6-ya bölsəm 8. 240 vura. Ondan 8 çıxsam eləyir 2. Çıxılsın 14-ə 10-a vursam 140. 242-yə vursam 480. Çıxaq 140. Bu da neçə eləyir? 340. Yəni cavab olur D variantı. Növbəti deməli baxaq 33 nömrəli sualımıza. 33 nömrəli sualda deməli əvvəlcə mötərizələrin içini həll eləyək. Deməli fikir versin. Əvvəlcə 1555-i bölək 5-ə. Deməli 15-i 5-ə bölsəm 3 dəfə düşür. 55-i də 5-ə bölsəm 311 düşür. Düzdür. Olur 311 üstə gəl. 122-ni 4-ə vursam 488. Üzərinə 6 gəlsəm. Üzərinə 6 gəlsəm. Eləyir deməli 488 üzərinə 6 gəlsə 494. 494. Vurulsun indi 0 var. Vurulsun 0 var. Diqqətli olmaq lazımdır. Qəşəng suallar var. Bir dənə mötərizəmiz buradan. Sonra üstə gələk 240 vurulsun. İndi bura baxaq. İndi heç digər mötərizə bu da isə 0 eldir. Onsa 0-a vuranda içərini hesablamayı tək yoxdur. 0 elər. Düzdür. Bura yazacaq 0. Bu isə 0 oldu. Bu isə 0. Yəni 0 üstə gəlir 240. İndi baxaq. Bu neçə? 10.000-dən 1 çıxan deyir 9.999. Böləndə 9.999-a 1 olur. 240 vuraq 1. Çıxılsın 160. 240-ı 1-ə vuranda 240, 160 da çıxsam eləyir 80. Yəni D variantı. Növbəti baxaq deməli 34 nömrəli suala. Görək burada da 0 varmı? Deməli əvvəlcə buradan başlayaq içərdən. 200-dən 190 çıxsam nə qədər eləyir? Deməli eləyir 10. Və bunu ardıcıl şəkildə bölsək 2 0 buradan getsə, 2 0 buradan getsə. 356-nı 4-ə bölsək deməli. Yanında da 1 0 var. Deməli 8 890. 890 da bölsək ona 89. Demək olur 153 üstə gələk. 89 vurulsun 5. 89 vurulsun 5. Demək buradan bir mötərizə açaq. Üstə gələk 25. İndi fikir verək. Burada açılır, burada bağlanır. Düzdür. Onda bu hissə bu 25 aylıcadır. Bu 25 aylıcadır. Bu hissəni 1 hesabladıq. Neçə o 89 vur 5. 89 vur 5. Sayıl 25 bölünsün neçə 10. Bir də vuraq 15'imiz var. Buradan da bir mötərizə. Vuraq 15 buna aid. Çıxılsın 2981.
İndi 89-u 5-ə vursaq görək nə qədər? 445 eləyir. 445-in də üzərinə 25 gəlsə 470. Ona da bölsə eləyir 47. Yəni olur 153 üstə gəl 47 vurulsun 15 çıxılsın 2981 bərabər. 153 ilə 47-dən toplasaq 200. 200-ü 15-ə vursam eləyir 3000. Çıxaq 2981. Bu da neçə ilə çıxanda 19. Yəni cavab olur 34-də Y variantı. Bu suallar çətinliyi artırılmış suallardır. Diqqətlə işləmək lazımdır. Sonra 35 nömrəli suala bax. 35 nömrəli sualda əvvəlcə mötərizənin içini həll eləyək. 35 ilə 5-i toplasam eləyir 40. 40-ı 8-ə bölsəm eləyir 5. Deməli, bu mötərizənin daxili oldu 5. Düzdür. İndi 13 vursaq neçə? 30. 20-dən 5 çıxsaq 15, üzərinə 30 gəlsə 45. Yəni olur 90 bölünsün 45. 90 bölünsün 45. Burada bağlandı bu mötərizə. Vurulsun 2, üstə gələ. 18-i 3-ə bölsəm 6, bir də vurulsun 3 var. Şu mötərizə bərabər. 90-ı 45-ə bölsə 2, 2-yə vursam 4, üzərinə 6 gəlsəm 10, 3-ə də vursam neçə il? 30. Yəni 35-də cavab olur Y variantı. 36-ya baxaq. 60-ı 4-ə bölsək, deməli eləyir 15. 33-ü 11-ə bölsə eləyir 3. 15-i 3-ə vursaq neçə eləyir? 45. Çıxılsın. 64-ü 8-ə bölsək 8. 50-ni 10-a bölsək 5. 5 deməli 20-ni 5-ə bölsək, bunu alaq mötərizəyə eləyir 4, çıxılsın 11 bərabər. 8-ə 5-in 40, 45-dən 40 çıxanda olur 5 vur 4 çıxaq 11. Bu da neçə eləyir? 9. Cavab olur Y variantı. 37-yə baxaq. 37-də 54 ilə 9-u toplasaq eləyir 63. 63-ü 9-a bölsək, deməli düşür 7. Demək olur 7 vur 18 böl 2 böl 3. Çıxılsın. 36-ını 9-a bölsək 4. 4-ü 9-a vursaq 36 böl 6 üstə gəl 73. Burada fikrim 18-i 2-yə bölək. 9. 9-u 3-ə böləndə 3. 3-ü 7-yə vuranda 21. 36-nı 6-ya bölsək 6 plus 73. 21-dən 6 çıxsaq deməli eləyir 15 plus 73. Bu da neçə eləyir? 88. Yəni cavab olur 37-də A variantı. 38-ə baxaq. 38-də deməli fikir verin yenə. Yazıb ki, mötərizələrin için həll edir. 96-nı 12-yə bölsək 8 dəfə düşür. 25-i 5-ə bölsək 5 dəfə düşür. 187-ni 17-yə bölsək 11 dəfə düşür. 11-i 11-ə bölsək 1 dəfə düşür. Qalanlarını hesablayaq. Deməli 8 vur 5 eləyəcək 40. Yəni fikir verək. 8 vur 5 yox. Deməli 8 vurulsun mötərizə 5 üstə gəl 11 plus 22 üstə gəl 1 plus 5-imiz var. Bərabər. Bunlar toplayaq biləlim. 11 ilə 22-ni toplasaq deməli 33, üzərinə də 6 gəlsəm 39. Olur 8 vur 39 plus 5. 8-i 39-a vursaq görək nə qədər eləyir. Deməli 39 vurulsun 8. 8 də 9-un 72. 7 yadda 24 31. 312 üzərinə də 5 gəlsəm elə 317. Yəni cavab olur C variantı. Aydındır. Növbəti baxaq 39-a. 32-yə bölsək 15. 20-ni 4-ə bölsək 5. 20 plus 3-ü 15-ə vursaq 45. 3-ü 15-ə vursaq. Amma bir dəqiqə diqqətli olaq. Bu içəridəkini hesaplamalıyıq. Deməli 3 vurulsun 15 vuraq 5. 45-i 9-a bölsək 5. Vurulsun 2 bərabər. 20 plus 15-i 5-ə vursaq 75, 5 çıxanda elə 70. 73-ə vursaq 210, bu 2-yə də vursaq 420. Toplayanda neçə eləyir? 440. Yəni D variantı olmuş olur. 40 nömrəli suala baxaq. 45-i bölsək 9-a düşür 5 dəfə.
Deməli olur 34. Çıxaq. Fikir versək indi burada. Bu mötərizənin ardıcı için hesablayaq. Deməli 10-dan 5 çıxsam 5, 2-yə vursam elə neçə? 10 üstə gəl 7. Bu oldu bu mötərizə. Çıxılsan. 17-nin üstünə 7 gəlsə 24. 4-ə bölsək 6. Olur üstə gəl 6. Vurulsun 2. Bu option mötərizəyə aiddir bu 2. Yəni kənardakına. Amma burada belə bir şey də var ki, bu mötərizə açılır. Yox, təkcə buna aiddir. Buna aiddir. Bərabər 34-dən 10 çıxsaq 24, 7 də gəlsəm üzərinə 35 çıxırsam. 3-dən 6-ın top 9, 2-yə vursam 18. Çıxanda neçə eləyir? 13. Yəni C variantı. 41-ə baxaq, hörmətli izləyicilər. Deməli 41-də görək bizə nə deyir? 13-dən 4 çıxsaq 9, 3-ə bölsəm 3 çıxılsın. 68-dən 2 çıxsam 66, 33-ə bölsəm deməli 2 plus 10 vurulsun 2 üstə gəl 7. 3-dən 2 çıxsam 1, üzərindən 10 gəlsəm 11, 2-yə vursam 22 plus 7. Cəm neçə eləyir? 29. Yəni D variantı olmuş olur. 42-yə baxaq növbəti. A bərabər 1, B bərabər 3 qiymətlərini verib bunları hesablamamızı istəyir. A vur B, yəni 3-ü 1-ə vursam 3 çıxaq. A-nın qiyməti 1, 3-ü 1-ə vursam 3, 2-ni 3-ə vursam 6. Vuraq 7 çıxılsın. A-nın qiyməti 1, 2-ni 1-ə vursam 2, üstə gəl. 6-nı 3-ə vursam, deməli 18 bölünsün. Qiymətlərini yazıq yenə də. 3-dən 3 çıxanda 0 eləyir. O 6-nı 7-yə vursam neçə? 42. 18 3-ə bölsəm, yəni çıxılsın 2 üstə gəl 6. Yəni neçə eləyir? 46. 42-də olur A variantı. 43-ə baxaq növbəti. 43-də deməli yazıb ki 7 vur 12. 7 vur 12 eləyir 84. 14'ü 6'ya vursak bu deyil 84. Üstə gəl 4. 1'i 18'e vursam bu deyil 18. Bölünsün. 3'ü 5'e vursam 15. 5'i 2'ye vursam 10. Üstə gəl. Bunları da toplasam 90. Bunlara baxaq. Deməli 84 ilə 84 toplasam 168. Bunu da toplasam 22. Demək 170, 190 elə. 190 bölünsün. 15'dən 10 çıxanda 500'dən 90 gəldi 95. Bölündə neçə 2? Yəni C. Növbəti 44 nömrəli suala baxaq. Deməli əvvəlcə bölməni yeni etdik. Burada 32-ni 2-yə bölsəm 16 olur. 15 üstə gəl 16. 12-ni 6-ya bölsək çıxaq 2. Mötərizənin için həll edək. Deməli burada nədir? 68 17-yə bölsək neçə düşür? 4. 32'nin üzərində 4 gəlsəm 36. Vurulsun 2-də 3 deməkdir. 15 ilə 16 deməli eləyir 31, 2 çıxsam 29. Üstə gələ 2, 2'yə 1, 36, 2, 18. 18 3'ə vursam 54. Bu da neçə eləyir? 83. Yəni 44'də olur Y variantı. 45'ə baxaq. A bərabər 16, B bərabər 2 olduqda A yeni ifadənin qiymətisi. A-nın qiyməti 16 yazıram. 16 2-ni 2-yə vursam 4 bölünsün. Deməli A-nın qiyməti 16-nı 2-yə bölsəm 8 üzərinə 2 gəlsəm 10. Sonra bu hissəni yazdıq. Üstə gələ B-nin qiyməti 2-dir. Üstə gəl 2 vur 16 böl 4. 16'ın 4'ü toplasaq 20. 20'ni 10'a bölsək 2. Üstə gəl. 2'ni 16'ya 32. 4'e bölsəm 8. Burada da toplasam neçə? 12. Yəni Y variantı. 46'ya baxaq. 35'i 5'e bölsəm 7. 9'u 3'e bölsəm 3. Üstə gəl 1. Vurulsun. 126'nı bölsək 6 eləyir 21. 21'i 3'ə bölsək 7 çıxılsın. 2 vur. 0'dan 1 toplasam 1 el. Bərabər. 7'dən 3'dən 4 üzərinə 1 gəlsəm 5 vursun.
7-dən 2 çıxsan 2-də 1 2 eləyir. 5 eləyir. Hasil neçə eləyir? 25. Yəni B variantı. 47-yə baxaq. 47-də yenə mötərizələrin üçün sadələşək. Bura kimi sadələşdirək. Deməli, fikir versək, açılır burada bağlanır. Bu, buna görə də 3 dənə mötərizə bura aiddir. 18-dən 7-ni toplasaq 25. 25-i 5-ə bölsəm 5, 3 çıxsam bu hissələri 2. 2-nin üstünə 12 gəlsəm 14, 3-ə vursam 42. Bu hissə oldu 42. Buna hesabla. Üstə gəlin. 7-ni 8-ə vursaq 56, 9 gəlsəm deməli 65 olur. 65 bölünsün 13, üstə gəl 10. Vuraq 2, çıxılsın 16. 65-i 13-ə bölsək, düşür 5 dəfə. Üzərinə 10 gəlsəm, 15, 2-yə də vursam 30. Olurmu? 42 üstə gəl 30, çıxaq 16. Çıxan da 14, 42 də gəlsəm üzərinə 56. Yəni, cavab olur D variantı. 48-ə baxaq. 48-də deməli, fikir verin, əvvəlcə mötərizənin için sadələşdir. 4'ü vursaq 22 ilə 88, 2-yə bölsək 44, bu da elədi 44. 2 ilə 44 toplasaq 46, 37-də çıxsaq neçə eləyir? 9. Bu mötərizənin içi oldu 9. Yəni olur 16 çıxaq 44 bölünsün 25 çıxaq 9 bərabər. 16 çıxılsın 44, 25-dən 9 çıxsaq neçə eləyir? Deməli 25-dən 9 çıxsaq. Burada düz verməyəcək yaxın. 27-ni bu 9-a böldük daha doğrusu. Deməli. Baxaq bu hissəyə. Deməli 4'ü vurduq 22-yə. 88 2-yə böldük 44. 44-dən deməli 37 7 9. 27-dən də 9-a bölsə eləyir neçə? 3. 25-dən 3 sağ olur 22. Bərabər 16 çıxaq 2. Cavab neçə eləyir? 14. Cavab olur C var. Növbəti 49 nömrəli suala baxaq, fikir verək. Əvvəlcə mötərizənin içindəki ifadələr sadəcə 100-dən 90 çıxanda neçə eləyir? 10. Bunları bölək. 54.200-ə böləndə neçə eləyir? 54.200-ə böləndə. Demək 2 0 buradan geçsin, 2 0 buradan geçsin. 542-yə bölsək demək 270 olur. 970 üstə gəl 270 bölünsün 10 bölünsün 3. Üstə gəl 21 bölək 10 çıxaq 50 bərabər. İndi burada fikir verirsiniz nəyə? 270 10-a böləndə 27 27-nin 3-ə böl neçə eləyir? 9. Üzərində də bunları toplasam eləyir 1000 bölək 10 çıxılsın 50. 1000-i 10-a böləndə 100, 100-dən 50 çıxan neçə eləyir? 50. Yəni cavab olur 49-a A variantı. 50-yə baxaq. 50-də də yenə mötərizənin içindən sadək. 2000-i bölsəm 4-ə eləyir 500. 500-də 100-ə bölsəm eləyir 5. Bura kimi 5. Deməli yazıram 217 çıxaq. 360 çıxılsın. Deməli fikir versək bura. 5 elə düzü. 156-dan 5 çıxaq 151 üzərinə 10 gəlsək 161. Plus 1 12 3-ə bölsək 4 bərabər. Bunu çıxanda deməli 200 199 217 çıxaq 199 plus 5 bərabər. Deməli belə eləyək. 217-dən 199 çıxsa eləyir 18 üzərinə də 5 gələm eləyir neçə? 23. Yəni A variantı.